Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İraq İranla sərhədə qoşun yığır. İraq İranla sərhədə qoşun yığmağı nəzərdən keçirir. Report xəbər verir ki, bu barədə ABŞ-ın Müharibə Araşdırmaları İnstitutu məlumat yayıb. Bildirilib ki, İraqın mərkəzi hökuməti İranın İraq Kürdistanındakı Kürd silahlıları ilə bağlı şikayətlərini qismən həll etmək üçün Kürdistan regional hökuməti ilə məsləhətləşmələr aparır. İraqın baş naziri Məhəmməd Əs-Sudani bildirib ki, İraq mərkəzi hökuməti noyabrın 22-sində İranın pilotsuz uçuş aparatları və İraq Kürdistanına raket hücumlarına cavab olaraq sərhəd bölgələrinə qüvvələr yerləşdirməyi düşünür. İraq mərkəzi hökuməti və KİK rəsmiləri noyabrın 22-sində İran və Türkiyənin İraq ərazisindəki hərəkətlənməsini müzakirə ediblər. İranın siyasi və təhlükəsizlik liderləri son həftələrdə İraq hakimiyyətindən İraq Kürdistanındakı Kürd yaraqlılarını tərk silah etməyi dəfələrlə tələb ediblər. Məlumata görə Sepah komandirinin müavini Briqada generalı Əli Fədavi bildirib ki, İranda keçirilən aksiyalarda 60-a yaxın təhlükəsizlik işçisi ölüb. Bu, analitiklərin açıqladığı rəqəmə uyğundur. Keçmiş Sepah Kəşfiyyat Təşkilatının rəisi Hüseyn Tayyip Qərbi noyabrın 22-sində rejimi devirmək planında ittiham edib. O, İran təhlükəsizlik strukturunda yeni yüksək vəzifə əldə etmək üçün səylərini gücləndirir. Həmçinin qeyd olunub ki, İran prezidenti İbrahim Rəisi noyabrın 22-sində Yollar və Şəhərsalma naziri Rüstəm Qaseminin istifasını qəbul edib. Güya buna səbəb onun səhhətinin pis olmasıdır. Qasemi son həftələrdə korrupsiya ittihamları da daxil olmaqla bir sıra ictimai mübahisələrlə üzləşib. Onun vəzifədən çıxarılmasına bu səbəb ola bilər. 2 ildən çoxdur ki, Interpolla aradığımız Araik Fransaya getməyə hazırlaşır. 32-ci ildir ki, Azərbaycanın işğal altındakı torpaqlarında qondarılmış və 44 günlük müzəffər savaşımızdan sonra da Qarabağın Rusiyanın sülh məramlı sayılan hərbi kontingentinin nəzarətində qalan hissəsində törtöküntüləri sülənən separatçı terrorçu rejimin başçısı Araik Arutyunyan dekabrın əvvəlində Fransaya getməyə hazırlaşır. Moderator az xəbər verir ki, bu haqda Riyartsak Telegram kanalı məlumat yayıb. Məlumatda deyilir ki, dekabrın 7-sində Parisdə Fransanın erməni təşkilatlarının koordinasiya şurası ilə görüş keçiriləcək. Azərbaycan torpaqlarındakı baş separatçının da həmin tədbirdə iştirak edəcəyi gözlənilir. Zəruri xatırlatma. 2 il 1 ay öncə 2020-ci ilin oktyabrında Gəncəyə ballistik raketlər atılması əmrini birbaşa özünün verdiyini etiraf edən Araik Arutyunyan Azərbaycan dövləti tərəfindən Interpolla beynəlxalq axtarışa verilib. Bu il oktyabrın 12-sində baş prokuror Kamran Əliyev Qarabağdakı separatçıların başçısı Araik Arutyunyanın həbsi barədə danışıb. Əliyev jurnalistlərə açıqlamasında Arutyunyanın ekstradisiyası ilə bağlı müəyyən prosessual çətinliklərin olduğunu bildirib. Baş prokuror əlavə edib ki, bəzi dövlətlər bununla bağlı zəruri əməkdaşlıq etmir, amma bütün hallarda bu proses keçtiz baş verəcək. İravanda Putin, Kitmit və Lukaşenkoya etiraz Ukrayna bayraqları da göründü. İravanda Kitmitin çərşənbə günü noyabrın 23-ünə planlaşdırılan sammit ərəfəsində müxalifətdə olan Milli Demokratik Qütb Partiyası təşkilata və işğalçı Rusiya prezidentinin Ermənistana səfərinə etiraz aksiyası keçirib. Moderator az xəbər verir ki, bu barədə Azadlıq Radiosunun erməni xidməti və Telegram kanalları məlumat yayıb. Erməni Milli Azadlıq Hərəkatının qəhrəmanı sayılan faşist Qaregin Rüjdenin abidəsi önündən hərəkətə keçən aksiya iştirakçıları anti-Rusiya şüarları səsləndiriblər. Rusiya düşməndir. Kim düşməndir? Hərbi blok üzvü olan Ermənistana heç bir dəstək vermir. Eyni zamanda müxalifət partiyasının üzvləri bildiriblər ki, qeyri-dost, hətta düşmən kimliyə üzv ölkələrin liderlərinin, xüsusən də Rusiya prezidenti Putinin Ermənistana səfəri layiqli etirazla qarşılanmalıdır. Plakatlarda Belarus prezidenti Aleksandr Lukaşenkonun da arzu olunmaz elan olunmasına çağırışlar da görünüb. Aksiya iştirakçıları Ukrayna bayraqları da qaldırıb və Ukraynaya eşq olsun, qəhrəmanlara eşq olsun şüarları səsləndirilib. Digər mənbələrin məlumatına görə çərşənbə günü noyabrın 23-ü saat 13:00-da müxalifətçilər, eləcə də vətəndaş cəmiyyətinin nümayəndələri yenidən etiraz aksiyaları keçirmək niyyətindədirlər. Putin kritik qərar astanasında. İravandan əlini çəkir, yoxsa Bakı ilə savaşa girir. Vladimir Putin Ermənistan səfəri zamanı çalışacaq ki, burada əsas rəsmi İravanın mərkəzdən qaçma meyillərinin önünü alsın. Moderator az xəbər verir ki, bunu Milli Azı açıqlamasında siyasi analitik Turab Rızaev deyib. O bildirib ki, Putin üçün Ermənistan səfəri çox çətin keçəcək. Ermənistan hakimiyyəti son vaxtlar açıq şəkildə Rusiyadan uzaqlaşıb, qərbə doğru yaxınlaşmağa çalışır.
Bu əslində Paşinyanı hakimiyyətə gətirən Paşinyan inqilabını maliyyələşdirən Qərbin Soros liberal qanadlarının əslində tələbidir. Paşinyan qarşısındakı birinci tələb Qarabağ və Ermənistan-Azərbaycan məsələsi deyil. Ermənistanı Rusiyanın orbitindən çıxarıb Qərbə aparmaq, Qərbə inteqrasiya etməkdir. Paşinyan da buna çalışır və bununla bağlı Ermənistan baş nazirinin əlinə çox yaxşı bəhanə düşüb. Paşinyan birinci dəfə Qarabağ kartından istifadə etdi. Güya Azərbaycan Qarabağa hücum edir. Rusiya onu müdafiə etmir. Və bu məsələ ilə bağlı aydın məsələdir ki, Qarabağ Azərbaycanın tanınmış ərazisi olduğu üçün kim səviyyəsində Rusiya ona cavab vermədi. Daha sonra isə Azərbaycanın güya Ermənistana hücum etməsi, Ermənistan sərhədlərini pozması məsələsi qabardıldı. Ermənistan başladı ki, Qarabağ artıq bizi nə Qarabağda qorudu, nə də Ermənistan ərazisinə olan hücumdan bizi qoruyur. Ona görə də biz kimdən çıxmalıyıq ritorikasını işə salmağa. Paşinyan hətta Şanxay Əməkdaşlıq Təşkilatının görüşünə və digər bir sıra görüşlərə qatılmadı və açıq şəkildə Rusiyaya narazılığını ortaya qoydu. Putin isə necə də olsa Ermənistanın Rusiyadan bu uzaqlaşmasının qarşısını almağa çalışır. Burada artıq Ermənistanın da, Azərbaycanın da tələbləri konkretdir. Ermənistan konkret şəkildə tələb edir ki, Rusiya ona Azərbaycanla sərhədlərin delimitasiyasında və Qarabağ məsələsində dəstək versin. Aydın məsələdir ki, Putin Ermənistanın fümdən çıxmasının qarşısını almaq üçün, İrəvanın bu mövqeyini yumşaltmaq üçün, Kürdün dağılmasının qarşısını almaq üçün müəyyən güzəşlərə getməyə məcburdur. Azərbaycan da Rusiyadan açıq şəkildə tələb edir. 1. Qarabağdakı qanunsuz erməni silahlı birləşmələri tərk silah edilsin. 2. Zəngəzur dəhlizi açılsın. 3. Sülh məramlıların vaxtının bitməsinə az qaldığından onlar da artıq Azərbaycanın Qarabağın dağlıq hissəsindəki suverenliyini təmin etsinlər ki, artıq ərazidən çıxarkən həmin yerləri hər hansı bir maniyə ilə qarşılaşmadan Azərbaycana təhvil verə bilsin. Soçidə rəsmi Bakıya təklif olunsa da, Azərbaycan sülh məramlıların daha artıq Qarabağda qalmasını istəmir. Belə olan halda Putin üçün Ermənistanda kimt iclasında çox çətin olacaq. Rusiya dövlət başçısı orada elə bir fikir irəli sürməlidir ki, həm Azərbaycan, həm də Ermənistan tərəfi bundan qani olsun. Nə Ermənistan Krimdən çıxıb yeni yol tutmağa çalışsın, nə də Azərbaycan Rusiyaya qarşı açıq-aydın şəkildə mövqe alsın. Qeyd edək ki, Putin bugün Ermənistana gedir. O Krimdin sammitində iştirak edəcək. Şuşa və Tərtər atəşə tutuldu. Noyabrın 22-si saat 22:15-dən noyabrın 23-ü saat 01:15-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu və Basarkeçər rayonunun günəşli yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun İstisu və Daşkəsən rayonunun Astaf yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Axar Aza Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Bundan başqa noyabrın 22-si saat 15:48-dən 18:20-ədək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Şuşa şəhəri və Tərtər rayonu istiqamətlərində yerləşən mövqeyləri də fasilələrlə atəşə tutulub. Ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə adekvat cavab tədbirləri görülüb.